Covid-19 pandemiyası və sərt karantin səbəbindən UNICEF və Regional İnkişaf İctimai Birliyi tərəfindən valideynlərə və mütəxəssislərə etibarlı məlumat mənbələri yaradıldı. Erkən uşaqlıq dövründə inkişafa dair web portal, Facebook və Instagram səhifələri hazırlandı. Yaradılmış platformalar sayəsində 16 mindən çox valideyn qidalanma üzrə onlayn sesiyalarda iştirak edə bildi. 1 milyondan çox insan rəqəmsal platformalar vasitəsilə praktik məlumatlar əldə etdi. Milli inkişaf strategiyalarında öz əhəmiyyətini günü-gündən artıran bir komponent kimi, erkən uşaqlıq dövründə inkişaf məsələləri pandemiya müddətində olmasına rəğmən öz aktuallığını qoruyub saxladı. Valideynlərə və baxıcılara dəstək üçün ev ziyarət proqramları, uşaqlar üçün düzgün erkən uşaqlıq təcrübələrini və stimullaşdırmanı təmin eləmək üçün ən təsirli yollardan biridir. Hamiləlik və doğuş sonrası patronaj şəklində ev ziyarətləri Azərbaycanda rəsmi səhiyyə sistemi və xidmətlərinin bir hissəsidir. 2019-cu ildə beynəlxalq ekspertlər tərəfindən tibb bacıları və pediatrlar üçün gücləndirilmiş patronaj xidmətləri üzrə təlim paketi, ev ziyarətçiləri üçün resurs modulları Azərbaycan dilinə tərcümə edilmiş və aparıcı yerli mütəxəssislər tərəfindən ölkə kontekstinə uyğunlaşdırılmışdır. Azərbaycan hökuməti və UNICEF tərəfindən 2021-2025-ci illərdə əməkdaşlıq üçün yeni ölkə proqram sənədində ana və uşaqlara hamiləlik və doğuş sonrası xidmətlərin ümumi gücləndirilməsi çərçivəsində yeni patronaj xidmətlərin tətbiqi nəzərdə tutulmuşdur. Bugünə qədər 1969 qadın, 17 mindən çox uşağın yaşadığı 10.700-dən artıq ailə pilot layihədən bəhrələnmişdir. Fəaliyyət rayonları olan Şirvan, Ağcabədi, Gəncə və Abşerondan seçilmiş icmalarda yerli qeyri-hökumət təşkilatlarının dəstəyi ilə 8 icma əsaslı məktəbəqədər təhsil mərkəzinin əsası qoyuldu. Bu mərkəzlərdə xüsusi təhsilə və inkişafa ehtiyacları olan uşaqlar da daxil olmaqla 3-4 yaş arası 354 uşaq məktəbəqədər öyrənmə sesiyalarında iştirak üçün qeydiyyatdan keçdilər. İnanırıq ki, qeyri-hökumət təşkilatlarının, icmaların və yerli tərəfdaşların dəstəyi ilə yeni icma əsaslı qeyri-rəsmi məktəbəqədər təhsil modelinin uğurlu tətbiqi Təhsil Nazirliyinin ölkədə icma əsaslı alternativ məktəbəqədər təhsil xidmətlərinin daha da genişləndirilməsi istiqamətində həyata keçirdiyi fəaliyyətlərə öz müsbət təsirini göstərəcəkdir.